Birincisi şəxsi-vəzir. Şəxsi-vəzirin iki dənə halı var. Bir adlı, bir də obyekt halı var. Adlı hal cümlədə yadda saxlayan miqdarda olur. Obyekt halı cümlədə tamamlı olur. Hansıdır adlı hal? Aydı, yudu, hidi, şidi, itdi, vidi, yudu, zeydi. Ay mən deməkdir, yu səndir, hi, çi cinsində o deməkdir, şi qadınlarda o deməkdir, it canslılarda o deməkdir. Vi, biz, yu, siz, zey onlardır. Obyekt halı cümlədə nə olur? Tamamlı olur. Ya xəbərdən sonra, ya da söz önündən sonra işlənir. Hansılardır? Mi, məni, mənə, yüz, səni, sənə, him, onu, ona, hör, onu, ona, it, onu, ona, as, bizi, bizə, yüz, sizi, sizə, zemsə, onları, onlara deməkdir. Baxın, məsələn, cümlədə. Məsələn, desəm ki, I like reading articles. Mən məqalələr oxumağı xoşlayıram. Buradakı ay nədir? Miqtarda yerində işlərim, yəni nədir? Adlı xaldır. Sonra davranır, Mr. John help me, John mənə kömək etdi, burada sizə xəbərdən sonra mi nədir, obyekt alındı. Və you must be very careful, sən çox diqqətli olmalısan, you burada nəyimdir, adlı xalvi, yəni müxtadəmdir. Kevin send you a letter, Kevin sənə məktub göndərdi, xəbərdən sonra işlənib, you nədir, obyekt alındı. Fikirəsən, you həm adlı xalvi, həm obyekt alındı, ikisi də eynidir. Növbəti, he always studies must, o həmişə çox olur, he burada nədir, müxtadəmdir, adlı xalvi. Tom istəyir danışmaq onunla, buradakı kim nədir, obyekt alındı, xəbərdən sonra, həmçinin sözlərdən sonra işlənir. Növbəti, she is in the hospital now, o indi hospitalda işləyir, hospitaldadır, she nəyimdir, adlı alındı. Bütün uşaqlar sevir onu, love her, buradakı her nəyimdir, obyekt alındı. Yəni, xəbərdən sonra işlənir. Və it doesn't work well, bu yaxşı işləmir, it mənim adlı alındı, yəni. Müftadəmdir. This man can repair it. Bu kişi bunu təmir edə bilər. Buradakı it obyekt alındı, yəni tamamlığındır. Xəbərdən sonra işləm. Fikir versəniz, olsa it həm adlı halda, həm də obyekt halı nədir? Eynid qalır. Növbəti. We play football on Sundays. Biz bazar günləri futbol oynayırıq. Və burada nəyindir? Müftadəmdir. James agreed with us. James bizimlə razılaşdı. As burada nəyimdir? Tamamlığındır. Və sözlərdən sonra işlənib, həmçinin xəbərdən sonra işlənib, yəni obyekt alındı. Və son olaraq nümunə desəm, they were very kind to the people. Onlar insanlara qarşı çox mehribandı. Onlar müftadəmdir, yəni adlı xalındı. Nobody has seen them, heç kim onları görməyib. Burada obyekt alındı, xəbərdən sonra işlənib, həm də nə deyil, cümlənin tamamlığıdır. Sizdən tələb etdiyimiz şey nədir? Yəni bu adlı xalının obyekt halı əzbər bilməkdir. Yəni başlayır növbəti, ikinci əvəzliyimiz. Possessive pronouns, yerik əvəzikləri. Yerik əvəzikləri də iki dənə halı var. Bir asılı və müstəqil halı var. Asılı hal özündən sonra yadda sağlayan mütləq isim tələb edir. Müstəqil deyilsə isim işlənməz. Hansılar da asılı? My, mənim, yours, sənin, his, onun, her, onun, is, onun, our, bizim, yours, sizin, de, onların deməkdir. Bunlardan sonra mütləq isim işlənməlidir. Lakin müstəqil hansıdır? Mine, mənimki, yours, sənimki, his, onunki, hers, onunki. Lakin itsin nəyi yoxdur? Müstəqil forması yoxdur. Ours bizimki, yours sizinki, theirs onlarınki. Fikir versən necə yaranır? My, mine, mənimki. Yours sonuna s artırsan, yours sənimki. His'in sonuna s artırmaq istəyirsən, artıra bilmirsən. Çünki sonunda s var deyə, belə çıxır ki, his yerə olduğu kimi qalır. Onda belə çıxır ki, his həm aslı halıdır, həm də müstəqil halıdır. Həm his onun deməkdir, həm də onunki deməkdir. Yəni, hisdən sonra həm isim gələ bilər, həm də isim gəlməyə də bilər. Növbəti, her onun deməkdir. Müstəqil formasında da hers onunki deməkdir. Sonra isim isə müstəqil forması yoxdur. Digərləri isə neynisə, sonlarını s artırsan, ours bizimki, yours sizinki, theirs də onlarınki olur. İndi başlayıb nimlərə versək. Məsələn, desəm ki, it is... They yoxsa theirs problem olar, dəndik eləsə. Burada problem ismin varsa, onlarınki problem demərəm. Nə deyərəm? Onların problemi deyərəm, their problem. Lakin bizimki deyil desəm nə olar? Not ours olar, çünki müstəqil forma götürməlisən kimsələr. Çünki ismi nədir? Yox. İkinci nümunəyə baxsan, deyirəm, this is a nice camera, bu gözəl kamera. Is it your yoxsa yours? Təbii ki, nə olsa yours. Is it yours? Bu sizinki deyilmi? Və deyəm, that's not my, yoxsa mine umbrella. Umbrella, yəni çətir ismimiz var deyə nə yazacaq? That's not my umbrella, bu mənim çətirim deyil. Mənimki qaradır, necə deyəcəm? Mine is black deyəcəm. Növbəti, whose books are this? Bunlar kimin kitablarıdır? Səninkidir, yoxsa mənimkidir? Nə olacaq? Yours or mine olacaq? Çünki ikisində də isim gəlməyir. Növbəti, Catherine is going out with her, yoxsa hers friends? Təbii ki, olacaq her friends, öz dostlarının çıxmaq. Çıxmağa hazırlaşır. Və
Örstüdən sonra isim gəlməz. Növbəti room baxırım ki isim gəlib deyə. Nə olsa mine yox, my room olsa. Mənim otağım, mənimki otaq deməyəcəm. Is big as an. Böyükdür nədən? Onun kundan. Her yox, nə olsa hers olsa. Növbəti. Onların iki uşağı var. Lakin I don't know. Bilmirəm, nəyi bilmirəm. Onların adlarını nə olsa? Their names olsa. Onların iki adları olmayacaq. Their shoes, their shoes. Where can we use your washing machine? Sizin paltarı yon maşı istifade edebilirim mi? Bizim işlemi yoksa bizimki işlemi tabii ki neyse ours bizimki ne deyil? İşlemi deyilsin, müstahil formu götürürsün. Şimdi böyle bir şey deyil. Bu müstahil formu necə işlenir? İsimsiz işlenir de. O da böyle çıxır ki, siz durduğu yere müstahil formu yazabilirsiniz mi? Yok. Ne olsun ki isimsiz işlem? Yani müstahil forma o siz düşündüyünüz kadar da müstəqil deyil əslində. Yəni nə tərəyə müstəqil deyil? Durduğu yerə müstəqil forma yazılması gələ əvvəldə onu xatırlayacaq bir şey olardı. Durduğu yerə bizim şey işləmir demərəm. Gələ əvvəldə onu xatırlayacaq bir şey olsun ki deyim. Məsələn paltar yon maşınızı istifadə edə bilərəmmi? Hə bizimki işləmir deyəndə başa düşürəm ki söhbət paltar yon maşınına idi. Yoxsa durduğu yer mənimki, bizimki və onlarınkidir desəm yanlış olar. Yaxşı, dediklerinizi bir de təşkil etsək. Şəxs əvəzli işləri, yenə iki halı var idi. Adlı halı cümlədə olur, nə müqtadə. Obyekt halısı cümlədə nə olur? Tamamlı olur. Sonra gərək əvəzli yəni deyir, iki halı var idi. Aslı bir də müstəqil halı var idi. Aslı haldan sonra nə işlənməlidir? Mütləq isim işlənməlidir. Bunu unutmayın. Aslı haldan sonra mütləq isim işlənməlidir. Müstəqil deyilsə isim işlənməz. Bu cədvəli bir dərs qutarımdan sonra atacağım. Yəni kitabda da var. Yenə cədvəl şəkildə bir şey atacağım. Evdə bunları yaxşıca oxumaq lazımdır, mənaları və strukturlarını bilmək lazımdır. Və özünüzü yoxlamaqdan ötürü ən azından mən deyir, imkanım yoxdur onu yoxlaması. Siz özünüz götürümdən boş verə, belə bir cədvəl çəkin, başlayın yazma. I, nə bilim, you və s. Bunları özünüz yazın, doldurun. Sonra qaydın təkrarı yoxluyun, gördünüz mü yazırsınız? Əgər səhv yazıbsa, o səhvləri düzəldin, sonra başlayın testləri işləyin. Yoxsa belə oxuyub birbaşa testi işləsəniz, hamısını səhv yazacaqsınız. Əvvəlcədən deyirəm. Əvvəlcə bu cədvəli, mən dediyim ki, oturun boş şəkildə, kitabı bağlı şəkildə bir dəfə, iki dəfə yazın, ardıcılığına yazın. Görün, düzmü yazırsınız, yoxsa səhv mi? Səhviniz nədir? Səhvinizi düzəldin, sonra başlayın neyini, testləri işləmək. Bir dəfə, iki dəfə eləyin, sonra başlayın testləri işləmək. Davam edin. Fərz edək ki, indi bax bu cədvəli biz əzbər bilirik, evdə hamısını öyrənmişik. Və indi gəl bunları testləri işləyək. Baxıram burada suggestion təklif mənim ismimdir. İsim gəlirsə onda müstəqil forma olmasın. Mənimki təklif olmaz, səninki təklif olmaz, səninki təklif olmaz. Nə olacaq? Your suggestion or my suggestion, mənim təklifim. Və indi ikinci tərəfə baxsan, ikinci tərəfdə nə yoxdur? İsim yoxdur. İsim yoxdursa onda sənin desəyim, sənindən sonra nə işlənməlidir? Sənindən sonra isim işlənməlidir. O zaman bu variantda deyil. Nə olacaq? Da mine variantı götürəcəm. Olur necə? Your suggestion, sənin təklifin, your suggestion, sənin təklifin, then mine, mənimkindən nə deyir, was better, daha yaxşıdır. Növbəti suala baxaq. Barında ismimizdə farm, firma. Onlarınki firma deməyəcəm, onlarınki firma deməyəcəm, bizimki firma deməyəcəm. Our farm, our farm. Və ikinci tərəfdə diqqət etsək, isim gəlməyib deyir, Z-dən sonra nə işlənərdi, isim gəlirdi. Onların deyirəmsə, bundan sonra isim işlənərdi. Nə qalır onda? Z-s qalır. Our farm bizim ferma, deyirəm zəngindir, deyirəm onlarınki kimi nədir? Zəngindir. Cavab olacaq nə? Avarın. Növbəti sual baxaq. Evdə bu tipdə suallar işləyirsiniz. Məsələn, onun qızının şəkilləri yazıb sual verir. Kimin onun şəkilləri, düzdürmü? Kimin onun şəkilləri? Burada indi onun tapdımsa onun variant, onları siləcəm. Çünki odan söhbəcək, bir nəfərdən söhbəcədir. Və qız da daughter qız olduğu üçün his deməyəcək, his kişi cinsini göstərir, hers-nə her qalacaq. Hers yazanmayacaqsa onunki şəkildər ola bilməz, axı onunki şəkildər olmaz. Onun şəkildər olardı, nə olacaq? Her pictures olacaq, çünki hers-dən sonra isim gəlməz. Her pictures. Evet. Dördüncü suala baxın ki, both Helen and Susan yazmışam, həm Helen həm də Susan. Kim? Sual verin, onlar. Onlar dediyimə görə onları nə ilə əvəz edirəm? Zeynəm, müxtəb yerində. Hazırlaşırlar getməyə Julian ad günə. Kimin? Onun ad gününə. Julian qadın olsun nə deyirəm? Her birthday party deyirəm. Onun ad gününə. Cavab olacaq B.
Növbəti. Polis nə deyisimdir? Cəmisimdir. Polisə sual versin, kim onlar? Polis kim onlar? Nəyin əvəz edirəm? Zeynəm. Axtarırlar oğrunu kimi, onu axtarırlar. Yəni tamamlı yerdə o hansı idi? Obyekt alıydı. Düzdürmü? Obyekt alıda ya him deyirdim, qadınlar isə nə deyirdi? Hör deyirdim. Burada cavab nə olacaq? Him ya da hör cavab olacaq? Sevalim. Yəni burada tamamlıq yerini yazmalısan da. Bayaqlar bak, cəzbə nə idi? Obyekt al. Bak. Burada obyekt al tamamlı yerində işte. Deyir, he yox, him olar, kişidirsə, qadınsa nə olar? Hör. Onu axtarırlar. Baxıram, bir təşkilat suala qayıdır. Nə olacaq? Polislər kim onlar? Axtarırlar oğrunu kimi, onu ya himdi, ya da hördü. Yəni, cavab olacaq, sevər yəni. Yaxşı mı? Növbəti sual baxaq. Baxıram, Meri Miqdadəndir, Ask xəbərindir, tez-tezdir, xahiş edir. Kimdən? Tomdan xahiş edir. Tom mənim nəyimdir? Tamamlığındır. Uşaqlar mənim nəyimdir? Teykim, o da tamamlığındır. Meri deyir, tez-tez xahiş edir Tomla. Uşaqlara kömək etməsini xahiş edir. Yaxşı, belə deyir. Baxın ki, tamamlıq məqsidir, doğru mu? Tamamlığı nə ilə əvəz edirəm? Toma nə deyərəm? Obyekt alıcı olaraq nə deyərəm? Him deyərəm. Him ondan xahiş edir. Uşaqlar kim? Onlar. Uşaqlara nə deyərəm? Zen deyərəm. Obyekt alanda. Nə olacaq? Zen. Kömək etsin onlara. Uşaqlara kimə? Onlara kömək etsin. Him və zen. Yəni burada tamamlığı məqsidirsə, tamamlığımı nə ilə əvəz edəcəm? Obyekt alına bilirsin. Tom hidi ama obyekt alı hindi. Uşaqlar zeydi, obyekt alı nədir? Zemdi. Sonra növbəti. Burada diqqət edəsən nə işlər? Feil işlənir. Feildən sonra nə, daha çox xəbər işlər. Xəbərdən sonra nə gəlir? Tamamlıq gəlir. Rəngli miqdadə xəbər tamamlıq. Tamamlıq yerini yazmalıyım. Obyekt alı. Mi ola bilər, nə bilim, zem ola bilər, hör ola bilər, mi ola bilər, asıl ola bilər, hamısı ola bilər. O zaman nəyə diqqət edirsəm? İkinci tərəfə. Onların, bizimki ev olmaz, mənimki ev olmaz. O zaman qalan variantdə nə olacaq? Doğru olacaq. Çünki isim gəlir bizim. Our house olmaz, mine house olmaz. Yanlışdır. Cavab 1-3-5. Növbəti. Baxırımda doesn't yazır. I doesn't olmaz, nə olar? I don't olardı. We don't olardı. Yanlışdır. Burada da my yazmışam, my yazsam. May mənim deməkdir, mənimdən sonra nə işlənərdi? İsim. Mənimdən sonra nə işlənərdi? İsim işlənərdi. Bu variantda yanlışdır. Qalır D ilə Y variantı qalır. D və Y variantı qalır. Və nəyə diqqət etsin? D variantı qramatik cəhətdən düz, amma məna cəhətdən yanlışdır. Bura şi yazsam, şi yazsam. Burada hör yazacağım. Daha sonra his yazalım. Sorry, başlı. His. Şi burada his yazdım. Məsələn, deyirsən, düşünürsən ki, o bəyənmir, o bəyənmir, o bəyənmir. Ha, o bəyənmir his bicycle. Məsələn, iç başlayın, dəqiqə, dəqiqə. Tam istəyirsən, bura she yazdır, düzdürmü, she. Burada nə yazdı, his yazdı. İç başlayın, düşünəcəksən ki, she desə niyə his olsun, her olsun da, düzdürmü? Ola bilsən, she olsa, her olsa, o öz bir nisbətini bəyənməyəcək. Lakin, his olsa, his olsa. Məsələn, hər hansısa bir qızdır, qardaşının velisipedini də bəyənməyə bilər də. O qız qardaşının velisipedini bəyənmir. O da she doesn't like his bicycle deyə bilərsən. O, onun velisipedini bəyənmir, tutaq ki, qardaşını. Və problem nədir? İkinci tərəfdədir ki, she usually gets on, get on minmək deməkdir, get on. Get on maşına zada minmək mənasıdır işte. Bura get on mi yazsam, mənası nə olacaq? Məni minir mənasını verəcək, olmaz mı? Buraca da məcburam ki, neyim burada? İfadəni təmiz istəyirəm. Nə variantını götürürüm? Y variantını götürürüm. Ki, olacaq ki, o doesn't like, xoşlanır, his bicycle, öz velisipedini xoşlanır və gets on, minir adətən nəyi minir? Mənimkini, yəni mənim velisipedimi verir. Bu da mine nəyə əvəz edir? Velisiped sözünə əvəz edir. Doğru cavab yox. Növbət. Baxıram deyir ki, o nə yenib? Cins yenib, cins şalvar yenib. Deyir, xoşlayırsam mı? Onu yoxsa onları, onları deyəcəm. Çünki ingilisdə qoşaq hissəli isimləri nə ilə əvəz edirdim? Cəm əvəzliklə əvəz edirdim, doğru mu? Onu yox, onları deyəcəm. O zaman nə?
Z it olan variantları silerdim. Çünkü cins cinsimdir. Qaldı iki nə variant. Duyular zem deyəcəm tamamlıq yerində. Onları bəyənirsən mi? İkinci dərəcəsi baxıram ki, look görünür deməkdir. Gözəl görünür. Nəyi məqsidi? Müqtada məqsidi. Nə gözəl görsən, onlar gözəl görsən. Nə olur burada? They look nice olacaq. Onlar gözəl görsən. They are sincere, do you like them? Onları xoşlayırsa mı? Yes, I do. Bəli. They look nice. Onları gözəl görsən. Növbət sual baxıram ki, burada boşluq verib. Boşluq verib. Heç bir isim yoxdur. O zaman nə götürməliyəm? Müstəqil forma götürməliyəm. Yaxşı. Sənin olmaz, sənin olmaz, her onun olmaz, onların olmaz. Nə qaldı? S ilə S variantı, istəyən S variantı qaldı. Ki burada deyirəm ki, deyə bilmərəm hansı kitab which is yours, hansı kitab səninkidir. Which is hansı kitab isə onunkidir. Cavab olsa nə? S variantı olsun. Evet. İndi bayaq dediklerimizi bir daha nəzərdən keçirsək. Fikir versən dedik ki, it nə idi, adlı hal idi. Mənası nə idi? O, arda işlər müxtarə yerində. Bir də var, it obyekt halı kimi mənası nə deməkdir? Onu nə deməkdir? Ya da ona deməkdir? Yazamıram, onu ona deməkdir. Harda işlərini obyekt halı kimi tamamlıq yerində. O da belə çıxır ki, it nədir? Həm adlı haldır, həm də obyekt haldır. Yəni, hər ikisi nədir? Mümkündür. Və bir dənə belə bir şey var ki, Aslı hal forması it nə deməkdir? Onun deməkdir. Aslıdırsa özündən sonra hər zaman nə tələb edir? İsimdir. Çünki aslı haldan sonra maydan sonra necə isim yazsan, it-dən də sonra isim yazmalısan, it onun deməkdir. Və amma fikir verirsən, isim nə yoxdur? Müstəqil forması yoxdur. O zaman müstəqil forması yoxdursa, tək başına işlənə bilmir bu. Demək, tək başına işlənə bilmirsə, siz harda, bax bir də deyirəm, harda it görsəniz, özündən sonra nə yazmalısın? Mütləq isim yazmalısın. Çünki içsin nəyi yoxdur? Müstəqil forması yoxdur. İçsi harada yoxsam, özündən sonra nə yazsam? İsim yazsam. Bunu unutmayın. Bir də var uşaqlar, nə var? It apostrofes. It apostrofes. O nədir? It isdir ya da it hasdir. Bunun barəsində məlumat verirsən. Mən necə it is olduğunu fərqləndirərəm. Bir də üç dənə cümlə deyərəm. Məsələn, birinci deyirəm ki, It is a nice day. Bu gözəl gündür. Eğer article varsa bilirəm nədir? It isdir ya da nədir? It apostrofesdir. It is a nice day. Bu gözəl gündür. Və yaxud da deyirəm ki, bana impossible nədir? Sifətdir. Sifətdir. Dağında nə işlənir? Tuş denir. Sifətdir. Dağında tuş denir. Nə olacaq? Bu strukturu unutmayın. It is impossible olacaq. Bu qeyri mümkündür. Orası səyahat etmək. Və yenə də bax, sifət... Üzürə sabrına təmizləyəm. Bak, unutmayın ki, növbəti dağımda yenə sifət, yenə sifət. Dağımda for sözün varsa, yenə burada nə olacaq? It is, it is. Amma qısa formada necə yazsınız? Dala it apostrofi şəklində yazıram. It is important for you. Bu sənin üçün nədir? Bu sənin üçün nədir? Çox vacibdir. It is important for you olacaq. İndi belə deyək, onda article gələrsə, sifət üstə ya da to, sifət üstə ya da for varsa, %100 cavab olar, nə olacaq? It apostrofes, yəni nə? It is variantı doğru cavab olacaq. Yaxşı, növbət, indi ya bunlar var, sizə cümlə versək. Məsələn, baxıram, burada famous mənim nəyimdir? Sifətimdir. Demək, sifət sonra for varsa, yuxarıda çıxılmışdır. Nə olmalıdır orada? It is. Da burada nə yazacağım? It is. It is. O nə? Oxford qədim şəhərdir. O məşhurdur. Nə ilə məşhurdur? Universiteti ilə. İndi burada baxıram ki, isim gəlibsə onda nə yazacağım? It yazacağım. It's university. Oxford məşhurdur. Öz universitetinə it's university. Və burada deyim ki, mən istəyirəm səyahət etmək. Hara? Orası səyahət etmək istəyirəm. Burada tamamlı yerində nə yazacağım? It yazacağım. Visit it. Yaxşı, bir yandan buna ait suallara baxsaq. Belə bir sual olsun. Düşünsün, biraz düşünün. Nə olar burada? B variantı. Aha, elə. Var burada nə yazmışam? Region məşhurdur gölləri ilə.
Burada bizimki göller, onlarınki göller, onunki göller demərəm, yanlışdır. Sonra burada it is diyemezsen, it is olmaz. Çünkü burada bu göllerdir diyemezsen, göller akıcı diye. Yani bu göllerdir olmaz, onlar göllerdir olardı. Bu da yanlıştı. Can ne olur da? It kalır. It ne demektir? Onun demektir. Yani özünün gibi. Diyelim region meşhurdu. Özünün güzel gölleriyle meşhur. Növbəti variantı baksana. Ye kitap. Ye. Ne variant verdi? Burada yine bakıyorum ki politika siyasi, kültürel medeni, sente ne demek? Merkez demekti. Bizimki merkez, onlarınki merkez, onunki merkez diyemem, diyemem. Ama burada it avaliyatı niye sert olur diye baksa it de ayrıca iz yazsan ne yanlıştı? Sen cümleyi böyle diyebilirdin mi? Diyebilirdin şimdi Bakı Azerbaycan paytaxtıdır. Ve o siyasi ve medeni merkezdir diyebilirdi hiç. Ama ne yanlıştı, ne yanlıştı. Çünkü burada neçə merkez var, bir tane de merkez. Siyasi ve medeni merkez, bir tane merkez var. Bu merkezin neyi olardı? Artikel o vardı burada. Yazardı burada ne? E. Olardı it is a political and cultural center olsaydı tamamen düz olacaktı. Bakı Azərbaycan paytaxtıdır ve o siyasi ve medeni merkezdir olacaktı. O da anı götürecek, yeni götürmeyecek. Burada bakıyorum ki burada artikel yoksa zaman ne götüreceğim? Neyse, itiz variantı, ye variantı götüreceğim ki it's ne demekti? Onun demekti. It's political and cultural center. Ne olacak? Mesela Bakı Azərbaycan paytaxtıdır ve onun siyasi ve medeni merkezidir. Yani Azərbaycan'ın siyasi ve medeni merkezidir. Burada ne olsa bakın. Y variantı. Hayır var. Burada artık gelirse ne olacak? It is a tall and modern building. Bu mündür ve müasir binadır. Sonra burada mimarlık isim gelip diye, isim gelip diye. Onun mimarlığı deyilir. Ne olacak? Biz artık olacak. Bu da cevabı da yapar. C variantı. C variantı. C variant. C. Evet. Beş, eğer sen ölkəni ve onun əhalisini ispiyip, onun əhalisini tanımak istəyirsənsə, onun əhalisini tanımak istəyirsənsə, advisable burada nədir? Sifətdir. Dalda nə işləm? Tu işləm. Bayaqlar dedi, it is impossible to. Sifət üstəyə tu varsa, nə işləm? It is. It ayrı, is ayrı. Deyil, sən ölkəni və onun əhalisini tanımak istəyirsənsə, it is advisable to. Bu məsləhətdir. Ne etmək? Ora səyahət etmək. Visit it olacaq. Cavab olacaq nə? C. Gəlin növbəti əvəzimizə refleksiv pronoun, yəni qayıdış əvəzi. İngiliscə qayıdış əvəzi təkdə self ilə, cəmdə servis ilə, yəni my self olur mənim özüm, yourself sənin özü, himself, herself, onun özü, our self bizim özümüz, yourself sizin özü, dem servis onların özleri deməkdir. Və yaxşı qayıdış əvəzi nə iş yeri və harada işlənir? Baxsaq. Birincisi, əgər cümlənin mübtədəsinin tamamlığı eyni şəxsdirsə, bu halda qayış əvəzinə istifadə etməliyəm. I cut me with a knife deyəmərəm. Mən məni bıçaqdan kəsdim olmaz. Ne deyərəm? I cut myself with a knife deyərəm. Çünki bu birincisi də mübtədənin tamamı eyni şəxsidir. Yəni, kəsən də kəsilən də özüm olduğum üçün, hərəkət özümə qayıtdığı üçün artıq nə işlədirəm? Qayış əvəzi işlədirəm. Olur nə? I cut myself with a knife. Mən özümü bıçaqdan kəsdim olur. Növbəti. Veya she burned her on the stove. O onu sobada yandırdı demərəm. Yani başkasını yandırabilir ama yəqin ki özünü yandırdı demək istəyir. Necə olar? She burned herself on the stove. O özünü sobada nədir? Yandırdı. İkinci arada işləyəndir ayı çevirdi. Eğer müptadəni göstərən sözün tamamlıq varsa. Misal üçün deyirəm ki, I got a present for me. Mən mənə hədiyə aldım. Mən mənim üçün hədiyə aldım demərəm. Çünki yoxsa me mənə göstərdi.
Ne diyelim? I bought a present for myself diyelim. Ben özüm için hediye aldım. Veya da mesela Gerald and I can look after us. Gerald ve ben bizim galimize kalabiliriz demektir. Gerald ve ben kim? Biz demektir de bir yer. Biz bizim galimize kalabiliriz demektir. Ne diyelim? Biz özümüzün qayımıza qala bilərik, onda our servisini de götürərəm, yaxşı mı? Üçüncü halda işləyəndir, qayış edəcək, cümləyə vurğu qatmaq üçün işləyəcək. Misal üçün, normalda məsələn desəm ki, onlar sol həll etdilər bu problemi normal cümlədən. Onlar bu problemi həll etdilər normal cümlədən. Bu sistem servisi yazırım cümləyi biraz vurğulamaq üçün. Deyirəm ki, onlar özləri bu problemi həll etdilər, cümləyə nə qatır, vurğu qatır. Bu halda sən qayış əvəzi miqdadan birbaşa yanında yaza bilərsən, cümlənin sonunda da yaza bilərsən, məsələn, belə də deyə bilərsən. They solve this problem themselves. Onlar həll etdilər problemi özləri. Yəni, bir də düzdür, ikinci də nədir düzdür. Və deyən, we ourselves, biz özümüz dikdiyə bilirik. Və yaxud da, we build the house ourselves, biz dikdiyə bilirik. Yəni, hər iki variant nədir? Tamamilə doğrudur. Dördüncüsü. Harada işləyəcək əmir cümlələrində? Əmir cümləsi nə cümləsi? Yadda sayılır, əgər cümləyə xəbər ilə başlayıramsa, nə sayılır? Əmir cümləsi sayılır. Və əmir cümləsi müraciət ya sənə edilir, ya da sizə edilir. Və ya sənə sizə edildiyi üçün orada ya yourself olur, ya da yourself olur. Məsələn, don't hurt yourself, sən özünü incitmə. Don't hurt yourself, siz özünüzü incitməyin. Hər iki variant doğrudur. Və ya please, zəhmət olmasa, yenə xəbərlə başlayan cümləyə, zəhmət olmasa təmizləyin. Otaqlarınızı kim? Siz özünüz yourselves. Və ya da olsun, əmir cümləsinin qarşılığı nə yaza bilər? Xitab yazar. Xitab yaza bilər, amma xitab sizi aldatmasa, xitab sizə müraciət etdiyi şəxsi göstərir. Martin, vergi qoyuramsa, bu Martinə neyiniz? Sadəcə xitab edir. Martin, testləri et kim? Sən özü Martinə xitab etdiyin üçün. Olsun, olsun, təkcə Martinə yox. Cəm ismə, yəni bir neçə nəfərə xitab edirəm, deyirəm ki, uşaqlar testlərinizi edin, kim siz özünüz, onda nə olacaq? Your service işləyəcək. Növbəti 5-ci arda işləyəcək qayış əvəzi. Daha sonra 5-ci belə bir şey deyəcək, qayış əvəzlərin qarşısında bay yazanda mənası olsa tək başına kimsənin yardım, köməyi olmadan işi icra etdiyini nədir göstərəcək. Məsələn, myself, mənim özüm, by myself, mən özüm tək başına mənası yaradır. Bunu nəyə bərabər edə bilərəm? On once, on ifadəsini bərabər edə bilər. On üzərində once birinin, onda şəxsi deməkdir. Yəni, birinin şəxsi üzərində, yəni şəxsən mənasında, yəni eyni anlama gələcək. Həmçinin bunlar nəyə də bərabər edə bilər? Alone sözünə də bərabər edə bilərsiniz ki, alone da nə deməkdir? Yalnız deməkdir. Məsələn, Edward təmir etdi soranı, by himself, özü tək başına, ya da sadəcə himself də deyərdim, özü təmir etdi. Və yaxud da on his own, özü şəxsən təmir etdi, yəni özü onun öz şəxsi üzərində, yəni özü şəxsən təmir etdi. Bu da mümkündür. Ya da sadəcə alone yazaram, yəni yalnız təmir etdi, tək başına təmir etdi. Və ya məsələn, she learned English by herself, o ingilisini özü tək başına öyrəndi. Ya da necə deyərək, on her own, özü şəxsi üzərində, öz şəxsi üzərində öyrəndi, yəni şəxsən öyrəndi. Ya da nə deyə bilərəm, alone deyə bilərəm. Yalnız öyrəndi və ya tək başına öyrəndi. Bu da nədir? Doğru variantdır. Gəlir 6-cı mürəkkəb tanımlı qayış əvəzi. Ən çətin olanlardan biri ilə budur, mürəkkəb tanımlı qayış əvəzi. Məsələn, belə deyə, I want, mən istəyirəm. Bu mənim nəyimdir? Word birimdir. Martinez object tamamlığındır. Do etmək isə verb ikimdir. Yaxşı mı? Burada belə bir şey deyirlər, mən istəyirəm Martinezin, burada aya baxmayacağım, artıq ortada şi şəxsə görə qayış əvəzini götürəcəm. Ortada şi şəxs nəsə ona yorun qayış əvəzi götürüləcək. Deyir ki, mən istəyirəm Martinezin özünün testləri etməsini istəyirəm. Martinezin özünü, Martinez görə burada nə yazıram? Himself yazıram. Yaxşı, amma bunu neyin gəlir? Burada şi himself götürüb Martinez birbaşa yanında da yaza bilərsən, Martinez himself də deyə bilərsən. Martinez özü bu testləri nədir etməyi istəyirdi. Növbət. Bunlar suallara baxsaq. Varam, o müdafiə etdi. O özünü müdafiə etdi. Nə olacaq? Himself. Sonra biz təmizləyik sinif otağımızı. Biz desə nə olacaq? Our service olacaq. Biz özümüz təmizlədik. 17-yə baxsaq. John baxdı güclüdə özünə. John kim? O, he.
He orders another himself for that. Özünə bax himself. Və ya dedim oğlanlar dedilər mənə xəbəri. Oğlanlar kim? Onlar. Onda nə olacaq? Onlar özləri. Oğlanlar kim? Onlar özləri. Onlar. Onlar özləri mənə dedilər. Olacaq zəmsəbimiz. Sonra baxırım burada you yazmışam, sən yazmışam. You həm sən ola bilər, yəni də siz ola bilər. Sən özün edibsən self daşını yourself. Siz özünüz edibsin self daşını. Nə olacaq? Yourselves olacaq. Hər iki variant doğrudur. Sonra əmr cümləsində müraciət gəl sənə, yəni sizdə edildiyindən dolayı, edildiyindən dolayı və ya yourself götürməliyim ya da yourselves götürməliyim. Deyir ki, çalış bunu yet. Kim? Yourself. Sən özün ya da yourself sizin özünüz. Baxsan ki, bir dənə nə edir? Yourself-i nə deyə yazın. Evet. Gəlir birə. Baxıram ki, burada nə işləyir, burada nə işləyir. Boys, oğlanlar, I am living. Oğlanlar, mən gedirəm. Oğlanlar, mən gedirəm. Finish qurtarın işinizi. Kim? Siz özünüz. Burada nə olacaq? Your service. Çünki müraciəti oğlanlara edirəm. Deyirəm, oğlanlar, I am living. Mən gedirəm. Qurtarın işinizi. Kim? Siz özünüz. Çünki bu əmr cümləsi xəbərlə başlayayım. 22-ci suala baxsam, 22-ci suala bax. Mürəkkəb tamamla bağlıdır. Bura verb 1-imdir, to meet verb 2-imdir. Arada da object nəymiş də tamamlığım işlənib. Object tamamlığı işlənib. Və belə olan halda hər zaman nəyə baxmaq lazımdır? Ortada şəxsə baxmaq lazımdır. Uşaqlar, niyə istəmirsiniz mənim iş yoldaşım özü sizinlə görüşsün? Uşaqlar, niyə istəmirsiniz mənim iş yoldaşım özü sizinlə görüşsün? İş yoldan kişidirsə olacaq himsə. Qanın sağlığına hörsəb. Yəni, mürəkkəb tamamlıqda, verb 1 olacaq, verb 2-də ortadakı şəxs artıq olacaq, əsas şəxs olacaq. Aha, davam edək. 23-cü suala baxaq. 23-cü suala baxsan ki, not only but also yazdı. Burada əsas nəyə diqqət edəcək? Not only but also-dan sonra gələn ismə diqqət eləmək lazımdır burada. Deyir ki, o bəyəndi. Not only but also mənası nə demək? Nəinki həmsin? O bəyəndi nəinki paltarın özünü. Paltar cansı bir şeydir. Nə olacaq burada? İtsir paltarın özünü. Həmçinin nəyini bəyəndi? Onun rəngini its color olacaq. Cavabacaq B variant. Yəni də şiyə baxmayasın. Ortada şəxsə olacaq. Sən deyir, biz bəyəndik nəyinki kəndin özünü? Nə olacaq? İtsir. Həmçinin onun landşaftını nə olacaq? Its landscape olacaq. Doğru cavab nə olacaq? A variant olacaq. Gəldim növbət əvəzimizə. Qarşılıq əvəz işləri. İngilizdə iki dənə qarşılıq əvəzimiz var. İcazə, bir də vananazə. Nə deməkdir? Bir-birini bir-birinə və ya bir-birlərini bir-birlərinə deməkdir. Sadə yadda saxlayın ki, icazə iki şəxs və əşya arasındakı münasibəti. Vananazə isə iki və daha artıq şəxs və əşya arasındakı münasibəti nə edir? İfadə edir. Yəni, deyim, iki şəxs isə icazə də olar, vananazə də olar. Lakin üç və daha artıq şəxs ancaq vananazə işlənəcək. Kevin and Simon were talking to each other in the hall. Kevin və Simon zalda bir-birlərinə söhbət edirlər. İki nəfər də içəzə. One another yaza bilər, deyil, problem yox idi. Və ya da they blame one another for the crime. Onlar bir-birlərinin cinayətə görə günahlandırdılar. O zaman söhbət yəqin ki, ən az üç nəfərdən yetdiyi üçün one another işləmişəm burada. Növbəti, belə bir şeydir. Bu içəzə one another-dan sonra İsim gəlməz. Amma necə isim gələ bilər? Bunlardan sonra əgər apostrof S varsa isim gələ bilər. Necə olacaq? Each other, apostrof S bir-birinin nə isə, one others, nə olacaq? Bir-birlərinin nə isə anlamında işlənəcək. Misal üçün nümunə versin. Carla and Mary can wear each other's clothes. Is Carla and Mary geyinə bilər? Bir-birlərinin paltarlarını geyinə bilərlər. Və ya deyərlər ki, they often stayed in one another's houses. Onlar tez-tez qalırlar, bir-birlərinin evlərində tez-tez qalırlar. Yəni, apostrofesindən sonra isim yazaram. Bəzən tələblər nəyə qarşıdır? Qayılışdan qarşı-qarşıdır. Yadda sən qarşılıqda hərəkət qarşı-qarşı olur. Qayılışda isə hərəkət özünə qayılır. Misal üçün, Tom and Kate look at each other. Tom və Kate bir-birlərinə baxdı, necə hərəkət görsək, qarşılıqda hərəkət göstərir. Anasa desəm ki, Tom and Kay look at themselves, özlərinə baxdı, hərəsi özünə olan hərəkət nə deyə göstərir. Yəni, qayıtışlı hərəkət özünə qayıtmalıdır.
Belə bunu aç suallara baxsaq, belə deyim, baxın, yazmışam ki, iki oğlan sual etsin, kim, onlar deyirəm, onların qayıt işarəsi itisiyyət ya da himsiyyət ola bilməz. O zaman bunu sildim. İtaz apostrof es, manaz apostrof esdən sonra nə işlənməlidir? İsim işlənməlidir. Çünki bir-birinin və ya bir-birilərinin nə isə deyirəmsə, özəlisə isim gəlməlidir. İsim də yoxdur, bu da yetdi. Nə qalır burada? A variantı. İki olan kömək alır bir-birinə, inşa yazmaqda cavab olacaq A variantı. Nəbət. Müəllimlər iştirak edirlər dərslərində. Belə deyək, baxıram ki, quruşumuz nə deyil? Bir dənə bax, bir şey deyim, bax. Quruş nədir? İçadır, bir də vananadır, düzmü? Qəsdən götürəcəklər, bax, qəsdən götürəcəklər, bax, bu quruşu. İç az yerə götürüb, içən az yazacaq. Van ən az yerə götürüb, van az yazacaqlar. Birinci belə quruşda nədir? Hamısı nədir? Sərfdir. Və bunlar götürəcək, cəmləyəcəklər, olmaz. Bunlar cəmlənməzlər, yəni quruşlarla dəyişik edilməz. Yaxşı mı? O zaman qayda bura son. Hə, buyurdu, sürsən. Hə, baxıram ki, burdan da van az yazım nə olmalıdır? Van ən az olmalıdır, getdiyir. Sonra iç azən cəmliyib olmaz, yanlışdır. Sonra van ən azən cəmliyib olmaz, yanlışdır. Belə bir quruş yoxdur. Qaldı aynən Y variantı. Burada dərslər isimdir. Bir-biri dərslər olmaz, bir-birinin olardı. Apostrofes olsaydı götürədim, bir-birinin dərsindədir. Onca qalacağımız Y variantı bir-birilərinin dərslərində də iştirak edirlər, cavabı olayım. Gəldi növbəti əvəzimizə işarə vəzifə, demonstrativ pronosu. İngilizdək əsas işarə vəzifə hansılar? This, bu, that, o deməkdir. Özündən sonra sayılan tək isim ya da sayım isim nədir? Tələb edir. This, bunlar, those, onlar deməkdir. Özündən sonra isimlə tələb edir, sayılan cəmsini tələb edir. Misal üçün, that room, otaq, bəzədəcək balonların sayılan tək isim işləndir və ya this students, bu tələbələr mükafatlandırılacaq. Baxıram, necə isim işləndi, cəmsim işləndi. Yaxşı, bir dəyəm, bunları bilirik hərəldə isim dərsindən. Belə bir şey deyək. Yəni, cümlədə over deyə varsa, nə deməkdir? Over deyə orada deməkdir. Orada işləməzət, bir də dost işləyəcək. Orada ki, ondan söhbət gedirsən. Yəni, right here isə burada deməkdir. Onda nə işləyəcək? Bu işləyəcək. This və this işləyəcək. Misal üçün, nümunə versəm, məsələn, those books over deyə orada ki, hansı kitabı? O kitablar deyərəm. Və ya this answer right here, burada ki, this answer, bu cavablar deyərəm. Onun üçün də bunlara da diqqət edin, testlərdə açar rolunu oynayacaq. Baxıram bura, isminiz nədir? Trouser, şalvarlar. Yəni, şalvarlar baxırsa necə isimdir, cəmsimdir, mən ona it deməyəcəm. İt deməyəcəm, həmçə qarşıda işarə vəzili təkdə yox, cəmdə yazardım. Üç variantdan biridir, burada tamamlıq yerində də Z yox, nə olardı? Zəm olardı. Almasan, this trousers, bu şalvarları almasan, mən alacaq onları cavan. Nəvət, baxıram, burada qayıtçılar yazmışam, necə isimdir, cəmsimdir. O da belə deyək də, işarə vəzirlə nə işləməz, cəmdə işləməz, bu yanlışdır. Qayıtçılar cəmsə, mən ona o deməyəcəm, onlar deyəcəm. Qaldı B və C variantları. Doğru zəhədə burada feildən sonra Z deməyəcəm, nə deyəcəm, Z deyərdim, cavab nə qalır, C variantıdır. Əgər ehtiyacı yoxsa bu qayıtçılara ehtiyacı yoxsa, mənim ehtiyacım yoxdur deyir, mənim ehtiyacım yoxdur bu qayıtçılara, you may take them, sən onları götürə bilərsən, cavabsın. Növbəti bu 29-cu suala baxsa, nə olacaq? Baxıram ki, burada bu boyda testlərsən, rahat deyilsin, nəyə baxıram, over deyə varsa, over deyə varsa orada deməkdir. Orada deyən sonra bunları silərəm. This bunlar bu deməkdir. Sildim. Ya A, ya C-dir. Section nə deməkdir? Bölmə deməkdir. Bölmə necə isimdir? Tək isimdir. Onda dost da deməyəcəm. Nə deyəcəm? That section deyəcəm. O bölmə. Oradakı o bölmə deyəcəm. Cavab olacaq. Sonra baxıram yenə over deyə varsa nə işləyəcəm? Orada işləyəcəm. This budur. Bunları sildim. Baxıram, ev nədir, təkdir, onda dos işlətməyəcəm, nədir işləyəcəm, that house deyəcəm. Burada da ask yazıbsa, üçüncü şəxsin təkdir, nə olmalıdır? S olmalıdır. Z ask olardı, amma she nə olur, asks olur, üçüncü şəxsin təkdir. Cavabı olur, deyim. Sonra, 31-ci suala baxsa, yazıb ki, burada 1810-cu il idi.
Onda bu günlerde diyelim, mesela o günlerde diyelim. 1810'cu ilgisi onda o günlerde diyelim. Bu günler neyle silerim? Beyle size variantları çektim, sen de edecektim. Onda nedir? In those days, o günlerde. Burada country isim gel diye bizimki ölçü olmasın olar. Our country olar, bizim ölçüde olar. Our country, bizim ölçüde değil. O günlerde bizim ölçüde demir yolları neydi? Yok idi. Bana burada ismimiz nedir? Advice'dir. Necə isimdir? Sayılma isimdir. O zaman karşıda işare vəzirində de işlənməlidir. Təkdə işlənməlidir. Ya A'dır, ya da B'dir, ya da 7'dir. Burada nəyə diqqət edəcəm? Disib aldatma duyuz. Yüge diqqət edəcəm. Günün qayıdışı vəzirində işlənməlidir. Günün qayıdışı vəzirində. Herself olmaz, himself olmaz. Ne olar? Yourself olar. Onca cavabı nə variantı qalır burada? B variantı qalır ki, deyir ki, if you suppose this advice to be useful, you deceive yourself. Deyir, əgər bu məsələnin faydalı olduğunu deyir, düşünürsənsə, sən özün-özünü aldatırsan, deceive aldatmaq deməkdir. Ümumiyyətlə bir şey yeri gəlmişsən deyim, ümumiyyətlə sözləri öyrənmək üçün ən yaxşı metod nədir? Testləri işlədiyinizə bilmədi, sözləri yazıb öyrənməkdir. Həm vaxt itirmişsiniz, həm də testləri cümlələri tərcümə edə bilirsiniz, testləri tam mükəmməl işləyə bilirsiniz. Ona görə testləri işləyərkən bilməyən sözləri mütləq eləyin, yazıb öyrənin. Dərsimiz bu qədər. Qalan növbətlər danışacağam. Evə nə işləyəcəksiniz? Yəni bir hissəsi bu gün dərsin növbət dəfə qalanı danışacağam. Evdə kursun kitabından səhifə səhv etməyəmsə 108 ya 109 idi. Səhifə 105-də. Kursun kitabında səhifə 105-də. Kursun kitabı səhifə 105, öz üçün qeyd edir. Kursun kitabı səhifə 105-də şəxs əvəzləri və bu keçdiyim 5 nə əvəzlə ibarəsində testlər var. O testləri işləmək lazımdır. Yaxşı mı? Neçə testdir? 160 dənə testdir. Cəmi 160 dənə testdir. Onları işləyin. Sonra növbəti dərsdə davamı keçəcəm, sonra da təzədən 160 test verəcəm. Yaxşı mı? İndi belə eləyək də, bu dediklərimiz barəsində bir neçə sual işləyək, sonra... Nəysə, onu da belə eləyək də, baxsa burada suallara. Məsələn, elə 150-ci sualda qalmış, elə 150-yə baxaq. Tapa bildiyim cavabı. Nədir? D variantı. Ha, crime, təkdir, this, hours, qoya bilmirəm. Orada nə mənası gedir, renal, fail kimi. Renal qutarıb deməkdir, qutarıb deməkdir. Baxın, mən özümüz zəyləyin. Baxın, ismimiz var da resources. Və durub bura mən götürüb. Səninki ehtiyatlar yazamam. Resources mi, ehtiyat və mənbələr gedir. Sizinki şəxsi mənbələr olmaz, sizinki olmaz. Sən mənbə olmaz, sənin mənbələrin olardı, yor olardı. Bura kimi aydındır. Yaxşı. Nəyə diqqət edin? Keçdi beynə deyək. Oxşum ikisindən növü yordur, sənindir. Sənindir mənbələrin. Bizim ehtiyacımız var sizin şəxsi mənbələri. Bizim ehtiyacımız var sizin şəxsi mənbələri. To stop, dayandırmaq üçün. This crime, bu cinayəti dayandırmaq üçün, this crime, bu cinayəti, çoxsa burada da this, burada da this işləndir. Sonra deyir ki, çünki run out qurtarıb bir həftə əvvəl, nə qurtarıb? Bizim qurtarıb, yoxsa bizimki qurtarıb? Bizimki qurtarıb deyir. Burada avı yazsam, gələk bundan sonra nə işlənir? İsim işlənir. Amma bura baxın ki, run out isim deyir ki, bura bizim qurtarıb olmaz, bizimki qurtarıb deyəcəm. Ona görə hours olan variantı götürürəm, cavabı o deyir. Bizim ehtiyacımız var sizin şəxsi mənbələrə. To stop this crime, bu cinayəti dayandırmaq üçün. Çünki ours, bizimki, yəni bizim şəxsi mənbələrimiz nə olub? Run out, qurtarıb bir həftə əvvəl. Hə, heçsə. Baxın, bura bir qardaşlar yazmışam. Qardaşlar gələk kömək etsinlər, filan gecə. Onlar təhlükədədirsə, təhlükədədirsə. Baxın. Ümumiyyətlə, yadda sağ evri tək başına işləməz, evri hər bir demək eləyə bilən sonra isim gələcək, növbət dərsimə təkrar vurulayacaq.
Every her bir deməkdir. Özündən sonra isim gəlməlidir. Gərək köməksin hər birə, hər birinə, hər birinə olar, hər bir şəxsə, hər bir insana olardı. Sonra bayaq var dedim, iç ağzı van anazədə, yəni burada iç ağzı ilə van anazədən cəmləmək olmaz. Van anazədə iç ağzı. İç anazədə olmaz, nə olar? İç ağzı olardı, quruş iç ağzədə götürüm, niyə iç anazı yazıb ki burada? Yəni doğru cavab Y variantında kimidir, yəni iç anazı olmaz, bu variant nədir? Yanlışdır. İndi qaldı nə ilə? Aynən Y variantı, apostrof yazmışsansa nə işlənməlidir bundan sonra? İsim işlənməlidir, apostrofdan sonra isim yanmalıdır. Cavab nə qalır? Y variantı. Qardaşlar, gərək kümləsin iç adır bir-birlərinə, əgər onlar təhlükədə bilərsin. Bəs 145-də nə var? Be yourself. Hayır. Bu da yine belki şimdi except verb birimdir, to conduct verb kimdir, ortada ne işlenir? Yuxdada işlenir. Neyinki bilir həmsə valideynləri gözləmirdi? Neyi gözləmir? Sizin, ha, sizin deyilsə sizin özünüzü belə pis aparacağınızı gözləmirdi. You say yourself. Sonra biraz düşünsün. Məsələn bak, burada ne var 142-də? Y variant. Yəni, not only but also da, mən not only but also nəyə diqqət edəcəm? Ortadakı şəxsə diqqət edəcəm. Deyəcək ki, hər kəs bəyədir. Nəinki Carter'in, Carter Hidi də, Carter'in özündə nə olacaq? Himself. Həmçin onun davranışını his behavior, Carter'in davranışı his behavior olacaq. Hə, bu ikisilərlə bağlı nümunələr işləsək, məsələn, 110-cu sualı baxsa. B. B. B variantı, hə. Burada exciting həyəcanlı sifətdir. Həyəcan verici sifətdir. Ardınca nə işləyəm, tu işləyəm? Əvvəldə dedik ki, sifət üstə ya tu varsa, nə işləyəcək? It is, yəni it ayrı, is ayrı, it is exciting olacaq. Bu həyəcan vericidir. Özünüzü içəri şəhərdə tapmaq və strollerin gəzib dolaşma. Nəyə gəzib dolaşma? Onun dar küçələrini, it is narrow streets və qoruma nəyi? Onu qoruma, protect it. Cavab beyan. Növbəti. Mesela 106 ne olur? D. D de. Babam burada interesting sifətdir. Özündən sonra tu işlərin, yəni sifət sifəti varsa nə olmalıdır? It ayrı, is ayrı, it is interesting. So, maraqlı da görmək ki, makes burada düzəldir deməkdir, müqtələ məqsidir, düzmü? O düzəldir, nə olacaq? It makes, o düzəldir. Nəyi düzəldir? Yuvasını. O da nə? Itsness. Öz yuvasını. De, öz yuvasını düzəltməyi, görmək nədir? Maraqlı deyəm, pinguindən nəzər ötürür.